Allah bu gələn bayramda hamı yer mübarək eləsin inşallah. Xanım Musa, bir gün bir dənə kör Bəli. baxırdı aya, ayla danışırdı. Aya dedi ki, mən səni çox sevirəm. Ay dedi, ah sən mənim gözəlliyimi görmürsən ki. Dedi, sənin özünü sevirəm. Əgər sənin gözəlliyini görsəydim, sənə aşiq olardım. İmamlar gəlibdi, Allah təbarək və təalanı bizə tanıtdırsın. Ta bizim baxımımız insanlara o baxım olsun ki Allah'ım vardı. Yani bunu ben size bakıram ya, her insanlara. Günahkar Evet. yeni günahkar. O benim bakımdı. İmamlar gelip de o bakımı bize versin ki Allah bendelerine bakır. Yani görüşleri Görüşleri değiştirsin, değişsinler. bakışları Yani değiştirsin. imamların bir borcu bu de. Biz ziyaretlerimizde diyor, Esselamu Aleyküm ya Aynallah. Selam olsun sana ey Allah'ın gözü. Allah'ın gözü yok de. Bunlar çünkü Allah'ı tanıyıplar. Allah'ın güzelliklerini görüpler, Allah'a aşık olublar. Gelipler bizim de elimizden tutsunlar, bizi de bir aşık insanlar kimin terbiye etsinler. Onda hamiye biz eşik besleriz. Bəli. Əsas məsələ də budur. Çox gözəl bəyan elədiniz. Yalnız çox Haşa. təşəkkür edirəm gözəl Lütfü söhbətləriniz zaten. üçün.